Amerikada yaşayan həmyerlimiz, ekoloq, Amerika Birləşmiş Ştatlarının Milli Okean və Atmosfer Agentliyinin elmi əməkdaşı Rəvan Əhmədov havanın çirklənməsi, qlobal istiləşmə, dünya və Azərbaycan mövzusunda Bakıda seminar keçirib. Alim bildirib ki, bu sahələrdə bir neçə elmi tədqiqatlar və müzakirələr aparılır. Bunlardan biri havaya atılan tullantıların yayılmasının kompüter vasitəsilə modelləşdirilməsidir. Bu modellər havanın hansı dərəcədə çirkləndiyinin proqnozunu verməkdə kömək olacaq. Xüsusilə qeyd olunub ki, bütün dünyada baş verən iri meşə yanğınları, şəhərlərdə fəaliyyət göstərən sənaye müəssisələrinin və nəqliyyat vasitələrinin havaya buraxdığı tullantıların qarşısını almaq üçün böyük tədbirlər görülməlidir. Bugün burada bu mövzuda çıxış eləməyin məqsədi bizim Amerikada gördüyümüz işlər barədə danışmaq, yerli mütəxəssislərlə bu sahədə fikir mübadiləsi aparmaqdır. Bayaq dediyim kimi, havanın çirklənməsi təkcə dünyanın inkişaf etmiş yox, əlbəttə inkişafda olan dövlətlərində üçün də bir aktual mövzudur və Azərbaycanda, Respublikamızda inkişafla əlaqədar olaraq tikinti işləri və s. Bu sahə əlbəttə ki, bir aktual mövzuya çevrilib. Bizim bu sahədə bir neçə yəni elmi tədqiqat və s. layihələr aparmaq barədə yəni müzakirələr aparırıq. Bunların biri də bu havaya tullantıların yayılmasının modelləşdirilməsi kompüter vasitəsilə.